Alex Yustas'a tam mehvi, ünvan, Hüseyin Cavit Prospekti 5, Santexnika ve İnşaat Malları yarı kıymete, Pivani mağazasında. Stirlitz yol boyu düşünürdü ki, Avro kursun kalkması ile alakadar, İnşaat mallarının kıymetleri Avropada həddindən artıq yüksəkdir. Mərkəzdən gələn məlumata görə həmin malları yalnız Pivani mağazasında yarı qiymətə almaq mümkündür. Pivani, klassik xatirələr yarı qiymətə. Telefon 497 07 00. Форман слушает.